YouTube kanalımıza abone olun. Astara rayonunda qohumlar arasında dava düşüb. Reportun Cənub Mərkəzinin verdiyi xəbərə görə hadisə Şəmətük kəndində qeydə alınıb. Belə ki, ailə münaqişəsi zəminində Ağayeva Gülsevər Hilal qızı, həyat yoldaşının əmsi arvadı Ağayeva Mehbarə Ağamirzə qızına bıçaq xəsarətləri yetirib. Yaralı Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, bir neçə ay əvvəl iki əmi oğlu arasında münaqişə ölümlə nəticələnmişdi. Faktla bağlı araşdırma aparılır.